Ya Allah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve muîn. Allahümme veffigna bit tefahhum ve tefhim. Kalmıştık izende, elə mi? Keçən dərsimizdə oxuduq təsəvvür və təsdiqin mənaların, yəni təsəvvür nə deməkdir, təsdiq nə deməkdir və dedik ki, zaman iki insan bir şeyi zehnində hazır eləyə, bir şəkli görə onu zehnində hazır eləyə, buna təsəvvürü mücərrəd deyərlər. Amma əgər o təsəvvür mücərrədin arxasıca, onu tabi, ona tabi olan bir hökm gəlirsə, ya isbatən, ya nəfiyən. Buna deyirlər təsdiq. Məsələn, dedik ki, Zeydun qaimun. Zeyd qaimdir. Müsəlləsi misal gətirmirəm, elə Zeydun qaimunu misal gətirirəm ki, gözəl aydın olsun. Dedik ki, Zeydun qaimun. Zeyd qaimdir. Zeydin qaimliyində bizim zehnimizdə üç cür təsəvvür yaranır. Birinci Zeydin özü. Zeydin özünü təsəvvür eləyirik. Bu bir təsəvvür. İkinci qaimliyi təsəvvür eləyirik. Bu iki təsəvvür. Hə? Bir dəfə də qaimliyi, əhsən, bir-birinə olan nisbət. Qaimliyi nisbət veririk Zeydə. Zeydin qaim olmağını beynimizdə təsəvvür eləyirik. Bu da təsəvvür-ü mücərrəddən başqa bir şey deyil. Sonra öz-özümüzə sual veririk. Ki, görəsən, həqiqətən, bu Zeyd qaimdirmi, yoxsa qaim deyilmi? Yəni, bizim beynimizdə yaranan təsəvvür vaqiiyyətdə mütabiqdir vaqiiyyətlə, mütabiq yəni uyğun, mütabiqdir vaqiiyyətlə və yaxud da mütabiq deyil. Ola bilər ki, bizim beynimizdəki təsəvvür vaqiiyyətlə mütabiq olsun və yaxud da vaqiiyyətlə mütabiq olmasın. Hə? Vaqiiyyətlə mütabiq olsa da təsdiqdir, vaqiiyyətlə mütabiq olmamağını da yəni görsük, yenə də təsdiqdir. Məsələn, deyirik ki, Zeydun qaimun, bu beynimizdə yarandı bunun təsəvvürü Zeydun qaimliyi. İndi biz sual verdik özümüzə ki, görəsən, həqiqətən Zeyd qaimdir, qaim deyil, bir dənə hökmə ehtiyacımız var. Və gəlirik, baxırıq, görürük ki, Zeyd həqiqətən qaimdir, vaqiiyyətlə mütabiqdir. Bu təsəvvürün arxasıca hökm gəldi, o hökmün vasitəsilə biz cəzm elədik, yəni özümüzdə etiqad elədik ki, həqiqətən də Zeyd qaimdir. Yəni bizim beynimizdə olan təsəvvür vaqiiyyətlə nədir? Mütabiqdir. Buna artıq deyirlər cəzm. Aydın, buna deyirlər təsdiq. İndi, beynimizdə biz təsəvvür elədik zehnimizdə Zeydin qaimliyini. Sual veririk öz-özümüzə ki, görəsən, Zeyd həqiqətən qaimdir, yoxsa qaim deyil? Yəni, bu, vaqiiyyətlə mütabiqdir, yoxsa mütabiq deyil? Gəldi, gördü ki, Zeyd qaim deyil, Zeyd oturub. Hə? Zeyd oturub, Zeyd qaim deyil. Bu, yenə də bir hökmü əldə elədik, eləmədik. Yəni, Zeydin qaim olmamağını. Bizim zehnimizdə olan təsəvvür vaqiiyyətlə mütabiq deyil. Hə? Yenə burada bizə cəzm yarandı ki, təsdiq yarandı ki, nədir vaqiiyyətlə uyğun deyil. Buna da təsdiq deyirlər. İstəyir nəfi olsun, istəyir ispat olsun. Buna deyirlər nə? Təsdiq. Və keçən dərsimizdə biz dedik ki, bəzi alimlər, məntiq alimləri gəliblər, deyiblər ki, təsəvvür başqa bir şeydir, təsdiq başqa bir şeydir. Amma bəzi alimlər də, bir çox alimlər, məntiq alimləri gəliblər, deyiblər ki, elə təsdiq həmin təsəvvürdür. Yəni, təsəvvürün bir cüzidir, bir hissəsidir. Yəni, nə mənada? Bunlar bir-birlərinə nisbətdə lazım məlzumdurlar. Yəni, təsəvvür edirsənsə, onun arxasıca təsdiqi düşünürsən. Yəni, onun təsdiqini axtarırsan. Yəni, təsəvvürdən sonra təsdiq gəlməlidir. Aydındır. Bunu düdük.
Və eyni zamanda gəldik, dedik ki, həmin o təsəvvür, idrakat, yəni dərk eləmək, təsəvvür eləmək, bunlar hamısı bir şeydir, o da elm. Aydındır, insanın bir şeyə elm tapması. Yəni, əgər insan xaricdə bir şeyi təsəvvür eləyirsə, öz xaricdə olan bir şeyin hökmünü zehnində təsəvvür eləyirsə, buna deyirlər elm. Dərk eləyirsə, onu buna deyirlər elm. Aydındır, yəni onu zehnində şəklini çəkirsə, onu təsəvvür eləyirsə, buna deyirlər elm. Və təsdiq də elmdir ondan ötəri ki, müstətbiun, yəni ki, tabidir həmin o təsəvvürə. Aydındır, və bunu izah elədik, gəldik, çatdıq, izən. Yəni, belə bir zamanda. İdraku zəvayəl müsəlləs. Müsəlləsin, yəni üç bucağın zaviyələrini dərk etmək. İdrak ifal babından. Dərk etmək məsdərdir. İdraku zəvayəl müsəlləs. Müsəlləsin zaviyələrini dərk eləmək. Və idraku zaviyyəteynil qaimətəyn. Və iki dənə qaim olan zaviyələri dərk eləmək. Və idrakun nisbətu təsavi bəynəhuma kulluha və bunların arasında olan bərabərlik nisbətini dərk eləmək, yəni bu iki qaim olan zaviyələrin arasında bərabərlik nisbətini dərk eləmək, aya görəsən bunlar bir-birləri ilə bərabərdimi, yəni bu zaviyələr, hamısının küncü eynidimi, eyni ölçüdədimi, yoxsa fərqlidimi? Təsəvvüratun mücərrədətun. Bunlar hamısı təsəvvür mücərrətdən başqa bir şey deyil. Bax, üç dənə halət dedi. Müsəlləsin zaviyyələrini dərk eləmək. Yəni, biz mütəvəccüh olduq ki, diqqət elədik ki, müsəlləsin küncləri var. Bunu təsəvvür elədik. Bir, bunu təsəvvür eləmək. Bir, iki dənə qaim olan zaviyyələri təsəvvür eləmək. Dedi, yaxı, üfüqü xət çək, bir dənə də onu kəsən əmudi xət çək. İki dənə zaviyyə yarandı, yaranmadı. İki dənə qaim zaviyyə yarandı. Bunları təsəvvür eləmək. Bu da bir təsəvvür. Və bunların arasında olan nisbətləri, bərabərlik nisbətini təsəvvür eləmək, bu üçüncü təsəvvür. Aydın, elə bir dəfə zeydi təsəvvür eləmək, bir dəfə qaimliyi təsəvvür eləmək, bir dəfə qaimliyi zeydə nisbət verməyi təsəvvür eləmək. Aydın, elə bir ki, bunu deyil. Bu deyir, təsəvvüratun mücərrədətun. Bu təsəvvür mücərrətdən başqa bir şey deyil. Yəni, burada təsdiqli bir şey yoxdur ki, bu sadəcə sırf təsəvvürdür. La yətbəuha hökmun və təsdiqun. Tabi eləmir onu heç bir hökm və heç bir təsdiq. Aydındır, bu təsəvvürdür. Boş təsəvvürdən başqa bir şey deyil. Təsdiq sonra gəlir. Biz fikirləşək ki, öz-özümüzə sual verək. Ki, görəsən, həqiqətən bizim zehnimizdə olan bərabərlik vaqeiyyətlə uyğundurmu, yoxsa uyğun deyilmi? Burada da bərabərlik gəldi, bir-birinə olan nisbət. Hə də nisbət də deyir ki, onu biz təsəvvür edirik beynimizdə, həmin o bərabərliyi. Və sual veririk özümüzə, bunlar mücərrədi təsəvvüratdır. Sonra burada heç bir təsdiq yoxdur ki, təsəvvür edirik də. Bir-birinə nisbət verirsə bu təsdiq. Yox. Beynimizdə nisbət veririk, zehnimizdə. Zehnimizdə nisbət, bax, bir dəfə təsəvvür eləyirik müsəlləsin zaviyyələrini. Hə? Bir dəfə də üfüqi xət çəkmişdik, bir dənə əmudi xət çəkmişdik. Hə? İki dənə qaim zaviyyə yaranmışdı. Bir dəfə də onu təsəvvür eləyirik, düzdür? İndi bu müsəlləsin zaviyyələri ilə o çəkdiyimiz üfüqi xəttin ortasında əmudi xəttdən yaranan zaviyyələr var, ha? Fikirləşirik ki, bu müsəlləsin zaviyyəsi ilə bərabərdir, yoxsa bərabər deyil. Bu oldu üçüncü təsəvvür. Nisbət veririk də ona. Bu oldu üçüncü təsəvvür. Sonra bərhəntə, burhan gətirirsən. Açırsan həndəsə kitabını və yaxud da hər hansısa bir elm kitabını ki, hansı ki, künclərdən bəhs eləyir. Həmin orada qayda qanununa baxırsan, görürsən ki, orada həmin o həndəsə elminin vasitəsilə təsdiq eləyirsən ki, bu qaim olan zaviyyələ müsəlləsin zaviyyəsinin arasında bərabərlik var, yoxsa yoxdur. Həndəsədə olan qayda qanundan.
Həmin o həndəsənlə sən gətirdiyin burhan artıq təsdiqdir. Hə? İstəyir nəfi olsun, istəyir sübut olsun. Fərqi yoxdur. Nəfi və yaxud da sübut. Hər hansı hökmü əldə eləsin, nədir? Bu, təsdiqdir. Aydındır. Amma bunu beynində elə canlandırma bu, buna təsdiq deməzdir. Buna deyirlər təsəvvür. Hə? Ona görə deyir, bunlar təsəvvürat-ı mücərrəddən başqa bir şey deyil. Elə sən sübut gətirməmsən. Ona görə deyir ki, la yətbəuha hökmün və təsdiqun. Onu tabiəçiliyi eləmir. Nə bir hökm, nə də bir təsdiq. Bunu sən sadəcə elə beynində düşünürsən. Aydın. Amma, bax, amma məsələni həll eləyir. Amma idraku ənnə hazət təsavi səhihun vaqiun mutabiqun lil həqiqə fi nəfsil əmr fəhuvə təsdiqun. Amma sənin dərk eləməyin, amma idraku, amma dərk etmək, ənnə hazət təsavi, həqiqətən bu bərabərlik, hə? Səhihun, səhihdir. Nə ilə səhihdir? Vaqiun mutabiqun lil həqiqə. Vaqidir və mutabiqdir həqiqətlə. Hə? Fi nəfsil əmr. Yəni, fikirləşdiyin işdə. O işin özündə, yəni iki dənə qaim, zaviyə bərabərdir müsəlləsin zaviyələri ilə. Bu mutabiqdir həqiqətlə. Fəhuvə təsdiq. Budur təsdiq. Hə? Sən bunu mühəndəsə kitabını açdın, oxudun, öyrəndin ki, bəli, bu müsəlləsin zaviyəsi ilə burada çəkdiyin üfüqi xəttlə kəsişən əmudi xəttdən yaranan zaviyə nədir? Mütabiqdir bir-biri ilə. Buna deyirlər təsdiq. Yox, indi əgər həndəsə sənə bunu dedi ki, yox, o əmudi xətt ki var müqatidir, həmin o üfüqi xətti, bundan yaranan zaviyələr müsəlləsin zaviyəsi ilə müsavi deyil. Bu da nədir? Bu da təsdiqdir. Aydındır? Subutdur da artıq. Beynində yaratdığın təsəvvürü sən başqa bir dəlillə bir dənə hökm sabit edirsən onun üçün. Yəni, zeyhnində yaratdığın təsəvvür üçün bir dənə hökm sabit edirsən. Əgər hökm nəfiyə və yaxud da sübuta sabit oldusa, demək nə oldu? Təsdiq oldu. Aydındır? İndi özü deyir. Və kəzalikə və bu cürədir, iza ədrəkdə zamanı ki, dərk elədün ki, ənnən nisbətə fil xəbər qeyru mutabiqətin lil vaqi. İndi sən dərk elədün ki, həqiqətən o nisbət, yəni sənə verilən xəbərdə olan nisbət qeyri mutabiqdir vaqiyyətlə. Məsələn, müsəlləsin zaviyyələri bərabərdir. Məsələn, bu müsəlləsin zaviyyəsi ilə üfüqi xətti müqatiə eləyən əmudi xəttdən yaranan zaviyyələr bir-biri ilə bərabərdir. Bunu sənə xəbər vermişdilər. Biri gəlir, məsələn, mən gəlirəm, sənə deyirəm ki, ay həci, bu müsəlləsin zaviyyələri ilə üfüqi xətti kəsən əmudi xəttdən yaranan zaviyyələr, xəbər verirəm sənə, bərabərdir. Sən bu şeyləri o dəqiqə beynində təsəvvür elədin. Bir dənə müsəlləsin zaviyyəsi, bir dənə də üfüqi xətti müqatiə eləyən, qət eləyən, əmudi xəttdən yaranan zaviyyələri beynində təsəvvür elədin. Və bunların bir-biri ilə bərabərlik nisbətini beynində təsəvvür elədin. Üç təsəvvür yarandı. Bir müsəlləsin zaviyyələrinin təsəvvürü, bir üfüqi xəttdən, əmudi xəttdən yaranan zaviyyələrin təsəvvürü, bir də bunların arasında olan bərabərlik nisbət təsəvvürü. Hə? İndi sən gəldin, həndəsədən bir dənə dəlil gətirdin, deyirsən ki, ay Niyazi, axı bu müsəlləsin zaviyyəsi ilə bu müqatiyə əmudi xəttdən yaranan zaviyyə bərabər deyil həndəsə figuru ilə, həndəsə üslubu ilə. Hə? Həndəsə üslubu ilə. Sən bunu dəlil gətirdin, mənə təsdiq elədin. Təsdiq elədi və hökmü sabit eləyəndən sonra təsdiq olundu ki, bəli, bu o cürə deyilmiş, mən düşündüyüm kimi deyilmiş. Və yaxud da, məsələn, təsdiq olundu, sübut gətirildi ki, bəli, elə bu vaqiyyətlə uyğun imiş. Aydındır, uyğun olsa da, olmasa da, buna deyirlər təsdiq, əgər bir dənə hökm cari oldusa. Aydındır, əvvəlkilər təsəvvür, sonda gələn, nədir? Hökmü cari eləyən olur təsdiq. Aydındır. Və kəzalikə, və bu cürədir.
İza ədrəkdə ənnən nisbətə bir zamani ki dərk elədün həqiqətən nisbəti fil xəbər sənə verilən xəbərdə nisbəti dərk elədün ki qeyru mutabiqətin lil vaqi bu vaqiiyyətlə mütabiq deyil hə? Fəhazəl idrak bu cür dərk etmək o da təsdiqun hə? O da təsdiqdir, aydındır tənbih, bir dənə huşdarlıq yəni elə bil ki bir dənə səni tənbih eləyir, yəni başa salır biraz daha geniş İza La həstə ma məza yəzhəru ləkə ənnət təsəvvür vəl idrak vəl elm kulluha əlfazun limməniyyin vahidin deyir ki zaman ki mülahizə elədün keçmiş misallarda ma məza la həstə yəni mülahizə elədün mülahizə elədün yəni oxuya oxuya gəldün diqqət elədün, fikirləşdün mülahizə buna deyirlər məsələn mülahizə elədün, baxdın, yoxladın Mülahizə yəni yoxlamaq. Zaman ki mülahizə elədim ma məza keçmişdə olan dərslərdə ma məza yəni o şey ki keçdi. Məza keçmiş, ma mousumdur da. O şey ki keçdi. Elə ki sən keçmişdə olan şeyləri mülahizə elədin, yəzəhəru ləkə sənin üçün aydın oldu ki zahir. Yəzəhəru yəni zahir oldu ki, aydın oldu ki İza la həstə ma məza yəzəhəru ləkə zamanı ki keçmişdə olanları mülahizə elədün, yəzəhəru ləkə zahir oldu sənin üçün, aydın oldu sənin üçün, nə aydın oldu? Ənnət təsəvvürə vəl idrakə vəl elmə həqiqətən təsəvvür və idrak və elm kulluha əlfazun liməniyyin vahid. Bunların hər birisi o ləfslərdir ki, bir dənə mənaya malikdir. Məsələn, təsəvvür, idrak, elm. Bunlar hamısı bir şeydir. Məsələn, sənə təsəvvür deyəndə, təsəvvürü sənə başa salmalıdır da. İdraki sənə başa salmalıdır, elmi sənə başa salmalıdır. Elm, təsəvvür, idrak bunlar üçü də eyni şeydir. Aydındır? Üçü də eyni şeydir. Məsələn, mücərrədi təsəvvür sənin nəyəsə elm tapbağındır. Mücərrədi təsəvvür. Məsələn, Zeydin qaimliyini sən beynində təsəvvürü yaranması, bu o deməkdir ki, sənin artıq ona elmin yarandı. Və yaxud da, məsələn, sənin onu dərk eləməyin artıq elm yarandı. Aydındır, idrakat, təsəvvür, elm. Bu elə bir əlfazdır ki, bir dənə məna üçün. Aydındır, bunlar hamısı elm deməkdir. Və huvə və o, həmin o liməniyyin vahid. Ki, dedik ki, bunlar hamısı bir mənadadır. Həmin o məna nədir? Huzuru, suverul, əşya, indəl, əqil. Bax, görürsən, elmin tərifini gətirdi burada. Huzuru, suverul, əşya, indəl, əqil. Surətlə hər şeyin, əşyaların surətinin hazır olmağı indəl, əqil, əqlin yanında. Yəni, fikirləşdiyin zaman əşyaların, şeylərin surətinin hazır olmağı. Buna nə deyirlər? Elm. Buna nə deyirlər? İdrak. Buna nə deyirlər? Təsəvvür. Yəni, bu təsəvvür, idrak. Elm üçü də eyni şeydir. Aydındır. Huzuru, suverulu, əşya, indəl, əqil. Fət təsdiqü eyzən, təsəvvürün. Təsdiq həmçinin elə təsəvvürdir. Çünki ona tabi edir. O dedir ya, lazım məzum məsələsi. Və lakin nəhu, və lakin təsəvvür, təsdiq, təsəvvürün yəstət bi ul-hökm və qənaətun nəfs və təsdiquha. Lakin təsdiq nə cür təsəvvürdir? Lakin deyir təsəvvür, lakin təsdiq elə bir təsəvvürdir ki, yəstət bi ul-hökm, hökm tabi olar ondan və qənaətun nəfs və səni qani eləyər və təsdiq eləyər. Məsələni təsdiq eləyər. Aydındır, budur. Və innəma və həqiqətən ləəcli təmyiz beynə təsəvvürül mücərrəd deyir, çünki fərq olmalıdır təsəvvürün mücərrədlə əy, təsəvvürün mücərrəd deyəndə nəyi nəzərdə tuturuq? Əy, yəni qeyrul müstətbi lil hökm hökmə tabi olmayan təsəvvürün mücərrəd, elə onu dalayacaq elə heç bir hökm gəlməyib bununla arasında fərq olmalıdır nəyin arasında? Bəynə təsəvvür il
Mustətbi ləh. O şeyin arasındakı, o təsəvvürün arasındakı onun dalıca hökm gəlir. Hə? Təsdiqlə təsəvvürlə gördün nə tərə ayırdı? Deyir ki, təsdiq, bax, loru dildə deyirəm, başa düşəcəksən. Təsdiq, elə həmin təsəvvürdür. Amma təsəvvür odur ki, onun dalıca hələ heç bir qani eləyən, səni qani eləyən heç bir hökm yoxdur. Hə? Amma təsdiqlə olunan təsəvvür odur ki, onun dalıca onu qani eləyən, təsəvvür eləyən şəxsi qani eləyən bir hökm caridir. Hə? Bunu ilə, bu təsəvvürlə, bu təsəvvürün arasında olan fərqi bizə göstərmək üçün təsdiqdir. Aydındır. Təsdiq, məsələn, bizə göstərir ki, təsəvvürün mücərrədlə o təsəvvür ki, onun dalıca hökm caridir, onun arasında olan fərq var. Aydındır. Məsələn, mən deyirəm, bax, bir dəyəndə loru dildə deyim, bu çox belə 6-5 kəlmədir. Ona görə gərəkdi bunu gözəl başa düşək. Məsələn, biz dedik ki, keçən dərsimizdə mən bayaqları başa saldım. Təsəvvür ya budur ki, onun dalıca bir dənə hökm gəlir, qani eləyən hökm gəlir. Hə? Zeydun qaimi. Və biz görürük ki, Zeyd qaimdir. Hə? Hökm gəldi. Və bizi qani elədi. Elə etdiyimiz təsəvvür vaqeiyyətlə uyğun gəldiyinə görə və yaxud da gəlmədiyinə görə hökm cari oldu və bizi qani elədi. Bir də var ki, boş təsəvvür. Dalıca heç bir şey yoxdur. Məsələn, Zeydin qaimliyin sadəcə biz zehnimizdə təsəvvür eləyirik. Onun dalıca gedmirik, onun dalıca heç bir sabit eləyən hökm yoxdur. Bizi qani eləyən hökm gəlməyib. Aydındır. Məsələn, bir an misal çəkdim. Deyirsən ki, ya leytəni kuntu turaba. Ey kaş, mən torpaq oğluydum. Və yaxud da, məsələn, deyirsən ki, ya leytəni, ya udu şəbab. Ey kaş, cavanlıq qaydıydı. Bunu beynində təsəvvür elədim. Hə? Ey kaş, cavanlıq qaydıydı. Bunun xaricdə heç bir vaqeiyyəti və yaxud da nəfi yoxdur axı. Hə? Bunun dalıca heç bir təsdiq gəlmir. Bu təsəvvürlə, dalıca təsdiq gələn təsəvvürün arasında olan fərqi bildirmək üçün biz təsdiq kəlamın ortalığa salmışıq. Aydındır. Təsdiq yəni ona görə. Amma təsdiqin özünün belə heç bir rolu yoxdur ki, təsdiq tabidir təsəvvürlə. Aydındır. Gərək birinci təsəvvür ola ki, sonra təsdiq ola. Aydındır. Və innəma liəcli təmyiz deyir ki, arasında fərq olsun deyənə, nəyin arasında? Beynə təsəvvürül mücərrəd, təsəvvürül mücərrədlə ki, qeyrul müstətbilil hökum. Hökum onun arxasında gəlməz. Və beynə təsəvvür, o təsəvvürün arasında ki, əl-müstətbi'u lə, yəni onun arxasında bir dənə hökum gəlir. Aydındır. Bu təsəvvürlə, bu bir təsəvvür arasında fərqi göstərmək üçün təsdiq var. Aydındır. Summiyəl əvvəl, yəni təsəvvürü mücərrəd adlanar. Summiyəl əvvəl, yəni birincini adlandıraruq. Yəni təsəvvürü mücərrədə adlandıraruq. Summiyəl əvvəl. Birincini adlandıraruq. Birincidən məqsəd, yəni təsəvvürü mücərrəd. Ki o birinci ki, onun arxasında heç bir hökm caridir. Birincini adlandıraruq təsəvvürən. Təsəvvür. Aydındır. Ləənnəhu. Çünki həqiqətən təsəvvür. Çünki həqiqətən o şən budur ki, təsəvvürün məhzun sazicun mücərrədun. Çünki o xalis təsəvvürdən başqa bir şey deyil. Aydındır. O bir dənə xalis təsəvvür. Sazic yəni xalis. Məhz yəni xalis. Xalis təsəvvürdür. Yəni dalıca heç bir təsdiq yoxdur. Aydındır. Fəyəstəhiqqu itlaqu ləfzi təsəvvür. Deyir ki, müstəhəq olar ləfzi təsəvvürü itlaq eləmək ələyhi. Ona ki, qulna deyir ki, təsmiyyətən li şey bir ismi lazımihi. Bir şeyi öz lazıməsinin ismi ilə adlandırmaq. Aydındır? Yox. Aydın olmadı. Deyir ki, li ənnəhu. Çünki həqiqətən şən budur ki, ara getdim mən. Yox, mən aşağı düşdüm. Fəyəstəhiqqu və müstəhəqq olar itlaqu ləfz-i təsəvvür. Ləfz-i təsəvvürün mütləq itlaq eləmək. Ələyhi mücərrədən min kulli qeydin.
ona ondan ötəriki bütün qeydlərdən mücərrətdir. Məsələn, boş təsəvvürdür. Mən deyirəm ki, Zeyd qaimdir, beynimdə təsəvvür elədim. Heç bir qeyd vurmadım. Yəni, həqiqətən bu qaimdirmi, yoxsa həqiqətən qaim deyilmi? Yəni, xaricdə onun arxasıca, onun qaimliyini ispat eləyən və yaxud da nəfi eləyən heç bir hökmün dalıca getmədim. Ona görə də o təsəvvür, o elmə fəqət təsəvvür itlaq olunar. Aydındır. Fəqət onun haqqı odur ki, o düşündüyün, beynində düşündüyün şeyin haqqı odur ki, ona təsəvvür ləfzi itlaq olunsun. Aydındır. Çünki mücərrədən min kulli qeydin. Bütün qeydlərdən mücərrəddir. Aydındır. Və summiyə sani təsdiqən. Amma ikinci təsdiq adlanır. İkinci nədir? O təsəvvür ki, onun dalıca hökm gələ. O təsəvvür ki, onun dalıca hökm gələ. Yəni, bizi qanı eləyən bir hökm gələ. Bizdə izan, cəzm, yaradan bir dənə hökm gələ. Buna deyərlər təsdiq. Bax, gör nə deyir. Deyir, o təsəvvür ki, onun dalıca hökm gələ, ona təsdiq deyərlər. O təsəvvür ki. Hə? Təsdiq ara bağlandı təsəvvürə. O təsəvvür ki, onun dalıca bir dənə hökm gələ, yəstət bi u, lil hökm cəzmən, etiqadən, nə bilim nə, izanən, bir dənə hökm gələ, bizi rahatlayan, qənaətun nəfs, nəfsimizi qanı eləyən, bir dənə hökm gələ, ona deyirlər təsdiq. O təsəvvür ki. Axı ki, obusu dərsdə 3 dənə hökmlər gətirdi. Nə hökmləri? Dedi ki, ən mutlu xəttə olsun, cüzlərində bərabər. Ondan keçdi. Məsələn, bu, bax, onlar nə, təsəvvürün mücərrədatdır. Mücərrədi təsəvvürdür. Bax, görünür ki, yaxşı başa düşməmsən. Bax, bir var, deyir ki, Zeydun qaimdir. Hə? Zeyd qaimdir. Düz. Bir dəfə Zeydi təsəvvür eləyirik. Bir dəfə qaimliyi təsəvvür eləyirik. İki, bir dəfə qaimliyi nisbət verir Zeydə. Bu üç, bunlar hamısı təsəvvürdür. Düzdür. Bizə indi bu təsəvvürümüzü təsdiq eləməyə bir şey lazımdır. Düzdür. Bunun qaimliyini təsdiq eləyən, qaimliyini ispat eləyən və yaxud da qaimliyini nəfy eləyən hər hansısa bir hökmə biz deyirik təsdiq. Aydındır. Bu onu deyir. Əgər Zeydin qaimliyin dalıca bir hökm gəlirsə, o təsdiqdir. Əgər Zeydin qaimliyin dalıca heç bir hökm gəlmirsə, yəni biz getmirik onun dalıca ki, görəsən Zeyd qaimdir yoxsa qaim deyil. Bu elə sırf təsəvvürdən başqa bir şeydir. Aydın. Ona görə deyir ki, birinciyə, yəni ki, əgər biz Zeydin qaimliyinin dalıca, heç bir hökmün dalıca getməsək, bu təsəvvürdür. Elə ki, getdiyi bir hökmün dalıca ki, biz ispat eləyək və yaxud da nəfi eləyək Zeydin qaimliyin və yaxud da qaim olmamağını, ispat elədik ki, Zeyd qaimdir. Həqiqətən Zeyd qaimdir vaqiyyətdə. Və yaxud da nəfi elədik ki, Zeyd qaimdir öyrəmiş, Zeyd oturub. Bizim təsəvvürümüzdən uyğun deyil. Həmin o hökm bizim üçün nədir? Təsdiq. Aydındır. Bu ikinci. Deyir ki, bax, o təsəvvür ki, diqqət elə, deyir, o təsəvvür ki, onun arxasıca bir dənə hökm gəlir, ona deyirlər təsdiq. Hə? Təsdiqi nəyin adı ilə adlandırdı? Təsəvvürün adı ilə adlandırdı. Bu, onu demək istəyir. Kəma qulna. Necə ki, deyərik. Təsmiyyətən li şeyin bi ismi lazımihi. Bir şeyi öz lazımının adı ilə adlandırmaq. Başa düşdün indi bu sözü? Bir şeyi öz lazıməsinin adı ilə adlandırmaq. Çünki təsdiqlə təsəvvür bir-birlərinə qarşı nədirlər? Lazım məzun. İstəkən nəlbəki. İstəkən deyən kimi nəlbəki zeyhinduə gəlir. Hə? Amma istəkən özü nəlbəkisiz dura bilir də. Dura bilir. Amma biz deyəndə, məsələn, istəkən deyəndə nəlbəki beynimizə gəlir. Aydındır. İndi biz deyirik ki, məsələn, təsəvvürlə təsdiq lazım məzumdurlar bir-birlərinə. Nəlbəkinin elə böyük rolu yoxdur. Hə? Bəli. Amma çün istəkanın bizim üçün böyük rolu var, çayı onun içinə tökərik, nə bilim, onda içərik, filan eləyərik, fəsməkən eləyərik. Nəlbəki onun üçün bir dənə oturacaqdır.
əlin yanmasın, nə bilim çölə dağılmasın, nə bilim nə yeməsin filan fəsmi. Oturacaq. Təsdiq bizdə yaranan təsdiq yaranmış təsəvvürün oturacağıdır. Aydındır? Yəni təsdiq təsəvvürdən ayrı olan bir şey deyil. Yəni xaricdə ayrıdılar bir-birindən. Amma mənada yəni təsdiq bağlıdır nəyə? Tabedir təsəvvürə. Aydındır? Ona görə deyir ki, qulna biz deyirik ki, təsmiyyətən li şey bir ismi lazımihi. Bir şeyi adlandırmaq öz lazımasının adı ilə. Biz təsdiqi adlandırdıq təsəvvürün adı ilə. Yəni təsdiq o təsəvvürdür ki, bax onun adı ilə. Təsdiq o yəni təsdiqə də təsəvvür deyirik. Təsdiq o təsəvvürdür ki, onun dalıca bir dənə hökm gələ. Bizi qane eləyən bir hökm gələ. Aydındır? Təsmiyyətən təsmiyyətən li şey təsmiyyətun li şey bir ismi lazımihi. Öz lazımasının öz lazımasının adı ilə bir şeyə adlandırmaq. Aydındır? Amma izaqi ilə amma elə ki dilinə, məsələn bir nəfər gəldi belə bir şey dedi. Ət-təsəvvürül mutləq. Təsəvvürü mutləq. Fə innəma yuradu bihi ma yusaviqul ilm vəl idrak. İradə olunur təsəvvürü mütləqdən ilm və idrak. Hə? Təsəvvür olunur. Təsəvvürü mütləqdən iradə olunur ilm və idrak. Fə yəummu kilət təsəvvüreyn. Və bu hər iki təsəvvür nədir? Bərabərdir, ümumidir. Hə? Ət-təsəvvürül mücərrət və təsəvvürül müstətbil lil hökm. Yəni təsdiq. Həmin şey. Bəli. Yəni o təsəvvür ki, onun dalıca heç bir şey gəlmir, heç bir hökm gəlmir. O təsəvvür ki, onun dalıca hökm gəlir, bizi qane eləyən hökm gəlir. Bunlar hər ikisi bərabərdir. Yəni təsəvvürün mütləq. Yəni təsəbbür bir var, təsəvvürlə təsdiqi biz bir-birindən ayırırıq. Sonra birləşdiririk. Deyirik ki, təsdiq təsəvvürün lazımasıdır. Bir yaxud dedim, maddim alimlər iki yerə bölünürlər. Həmin şeydir. Bir də var ki, deyirik ki, təsəvvürün mütləq. Təsəvvür mütləqdir. Yəni, ümumi mənada. Təsdiqə də təsəvvür deyilər, təsəvvürün özünə də təsəvvür deyilər. Yəni, təsdiqə necə təsəvvür deyilər? Yəni, o təsəvvür ki, onun dalıca heç bir hökm yoxdur, qane eləyən hökm yoxdur. Və o təsəvvür ki, onun dalıca bir dənə qane eləyən hökm gəlir, bunlar ikisi də eyni şeydir. Hə? Sadəcə biz adlandırmışıq. Bir nə demişik? Təsəvvür, bir nə demişik? Təsdiq. Aydındır? Bəs. Elə buna deyərlər, ət-təsəvvürün mütləq. Elə təsəvvürün mütləq. Yəni, təsdiq söhbəti yoxdur. Təsəvvür iki cürədir. Deyərik ki, təsəvvür iki cürədir. Müstətbiun ləhu hökm və qeyru müstətbi ləhu hökm. Hə? Ya onun dalıca bir dənə hökm gələr, ya da bir onun dalıca bir dənə hökm gəlməz. İkisi də təsəvvür oldu olmadı. Amma bizdə birinə biz təsdiq deyirik. Hansı ki dalıca hökm gəlir. Yani, eyni şeydir yəni demək istəyir. Aydındır? Hə, gəldik təzə dərsimizə. Bimaza yetəəlləqu təsdiq və təsəvvür. Təsdiqlə təsəvvür, səhərdən danışdıq. Bildik təsdiq nədir, təsəvvür nədir. Hə? Deyir ki, bu təsdiqlə təsəvvür nəyə bağlıdır, nəyə mütəlləqdir? Yəni, nəyə söykənir? Hə? Nəydən asıllığı var? Təsdiqlə təsəvvürün nədən asıllığı var? Yəni, təsdiqlə təsəvvür bizim zehnimizdə nə cür yaranır? Bunların asıllığı nədir? Bax, Ləysə littəsdiq illa muridin vahidin illa muridun vahidun yətəəlləqu bihi. Təsdiq üçün fəqət bir dənə murid var ki, təsdiq o şeydən asılıdır. Hə? Deyir, murid yəni bir yer, bir məqam. Bir məqam var ki, təsdiq o şeydən asılı olsun. Deyir, ləysə littəsdiq, təsdiq üçün yoxdur, illa məgər muridun vahid, bir yerdən başqa. Yəni, bir yer var ki, təsdiq üçün yətəəlləqu bihi, təsdiq ona, ondan asılıdır. Hə? Təsdiq ona bağlıdır. Həmin o yer nədir? Və huvən nisbətu fil cümlətin xəbəriyyə. Və o cümləyi xəbəriyyəyə nisbət verilərsə. İndəl hökm vəl izan hökm zamanında və izan zamanında
bi mutabiqatihi lil vaqi və ədəmi mutabiqatiha. Ya vaqiiyyətlə mutabiq ola, ya vaqiiyyətlə mutabiqat eləməyə. Məsələn, cümləyi xəbəriyyə. Biraz aydın misal gətirin. Təsdiq nəyə bağlıdır? Bizə təsdiq nə zaman olur? Təsdiq deyir, o zaman olur ki, sənə kimsə nəyisə xəbər verər. Məsələn, mən gəlləm, sənə deyirəm ki, Zeydun qaimun. Zeyd qaimdir. Cümləyi xəbəriyyədir. Zeyd mübtəda, Zeyd qaimun xəbər. Cümləyi xəbəriyyədir. Xəbər verirəm. Xəbər ya doğru olar, ya yalan. Düzdür? Ya doğru olar, ya yalan. Ya mən sənə ya alladıram deyirəm Zeyd qaimdir, ya da düz deyirəm Zeyd qaimdir. Hə? İstir mütabiqətlə bağlı, istir vaqeiyyətlə mütabiq olsun, istir vaqeiyyətlə mütabiq olmasın. Düz? Buna deyirlər, təsdiq buna bağlıdır. Hə? Çünki biz, mən sənə gəldim, bir dənə xəbər verdim ki, Zeyd qaimdir, sən onu beynində təsəvvür elədin Zeydin qaimliyini, və sonra gəldin, yoxladın ki, görüm, həqiqətən mənim dediyim, sənə verdiyim xəbər vaqeiyyətlə mütabiqdir, ya mütabiq deyil. Gəldin, baxdın, gördün ki, xeyr, Zeyd qaim deyil. Hə? Yəni, bu təsdiq yarandı sənin beynində. Zeydin qaimliyinin nəfisinə sənin bir də təsdiq yarandı sənin üçün. Hə? Təsdiq demək asılı oldu nədə? Cümləyi xəbəri yədən. Amma, ət-təsəvvür yətəəlləqu bi əhədi ərbəəti umurin. Dörd dənə yerdən birinə mütəlləqdir. Aydındır? Təsdiq bir yerə mütəlləqdir. Sadəcə cümləyi xəbəriyyə. Cümləyi xəbəriyyə olmasa təsdiq olmaz. Gərək bir şeyi xəbər verələr ki sənə, sən onun nəfisini və yaxud da subutunu gedib axtarasan, təsdiq eləyəsən. Düzdür? Amma deyir ki, təsəvvür dörd şeydən birinə asılı olar. Dörd cür, yəni bunun təsəvvürün dörd cür qismi var, dörd moridi var. Dörd moriddən birində təsəvvür olunar. Birincisi, əl-müfrəd. Müfrədat. Müfrədlərdə. Məsələn, min ismin. Müfrəd deyəndə nə nəzərdə tuturum? Məsələn, ismi. Zeyd. Dedim, Zeyd. Zeyd sənin beynində təsəvvür olundu, olunmadı. Olundu. Bu təsdiqə ehtiyac yoxdur ki. Zeyd dedin, isimdir də bir dənə. Kitab. Beynimizdə kitabın rəsmi yarandı, yaranmadı. Təsəvvür olundu, olunmadı. Bunun təsdiqə ehtiyacı yoxdur ki. Aydın? Və yaxud da deyirsən ki, min. Hərfi min. Min. Nədir bu? İbtidai qayət. Min ibtidai qayət. Beynimizdə təsəvvür yarandı, ibtidai qayət üçün olmağı. Hə? Təsdiqə ehtiyacı yox, bir şey yox. Bu, beynində yaranan mücərrədi təsəvvürdür. Aydındır. Və yaxud da, məsələn, deyək ki, bir dənə feil. Feil, məsələn, zərəbə. Vurdu. Zərəbənin özü. Vurdu. Beynində yarandı zərəbə. Hə? Feil. Məsələn, nəsərə. Nəsərənin özü beynində yarandı. Müfrəd kəlmə. Müfrəd isim. Müfrəd ədat. Hə? Bunlar hamısı təsəvvür asıldı bu şeylərə, mütəlləqdir bu şeylərə. Aydındır. Bu, birinci murid. Məsələn, deyirik ki, birinci murid, əl-müfrəd, min ismin və feilin kəlimətin. Feil nəhvidə, kəlimə, şeydə, məntiqi yunlar, kəlimə deyərlər. Feilə də kəlimə deyərlər. Aydındır. Feilin nəhv dilində deyib, kəlməni məntiq dilində. Və hərf, hərf nəhv dilində, ədat məntiq dilində. Aydındır. Hərf, məsələn, bavu, tavu, kavu, lamu, vovu, muzu, muzu. Bunlar hamısı hərfi hesab olunur da. Yəni hərf, ədat. Yəni bunlar təsəvvür boş bunlara bağlıdır. Yəni bunu dalıca heç bir hökum gəlmir. Kitab. Nə gəlir? Yəni kitab nə? Boş kitab. Məsələn, zərəbə nə? Zərəbə nə? Boş feili təsəvvür edirsən. Məsələn, ba. Hərfi ba. Nə? Boş hərfi təsəvvür edirsən. Aydındır. Yəni, təsəvvür aslıdır. Birinci muridi nə? Müfrətdə. Aydın. İkinci nədir? Ən-nisbətu fil xəbər. Hə? Demək, nisbəti tammə xəbərdə. Məsələn, indi bax. Xəbərimiz iki cürə olur.
xəbərimiz iki cür olur. Ya məsələn deyək ki, xəbər öz dalıca isbat gəlir. Hə? Ya dalıca nəfi gəlir. Əgər biz onun nəfisini və yaxud da isbatını görsək, buna deyirlər təsdiq. Hə? Əgər şək mərəzində və yaxud da təvəhhüm mərəzində qalırıqsa, bu təsəvvürdən başqa bir şey deyil. Aydın? Başa düşmədim. Bax, məsələn, bir var, deyirik ki, bax, misalı gətirim sənə. Deyirik ki, Merkuri. Planetdir də bir dənə. Beynində gətirdiyin yumru bir dənə qalaktika. Düzdür? Onda yaşayış var. Sənə xəbər verildi. Merkuri onda yaşayış var. Hə? Yaşayışı da beynində təsəvvür elədi. Amma onun isbatında və nəfisində şək edirsən. Yəni, deyək orada yaşayış var, yoxsa? Görəsən, orada həqiqətən yaşayış var, yoxsa yox. Əllinin əlliyə. Və yaxud da təvəhüm edirsən. Bəlkə var. Hə? Bəlkə var, təvəhüm edirsən. Amma sən onu heç cürə təsdiq eləyə bilmirsən ki. Xeyr. Nə isbatını, nə nəfisini. Təsdiq eləyə bilmirsən. Bu, boş təsəvvürdən başqa bir şey deyil. Aydındır. Amma deyirsən ki, Zeydun qaim. Getdin, gördün ki, həqiqətən Zeyd qaimdir. Və yaxud da getdin, gördün ki, Zeyd oturub. Sən bunu təsdiq elədin. Hə? Nisbəti tamə fil xəbər. Yəni, təsəvvür bəzən aslı olan müfrətdən. Bəzi olan cümləyi xəbəriyyədən. Hə? Aslı olan cümləyi xəbəriyyədən. Cümləyi xəbəriyyədən nə zaman aslı olan? Şək elədiyin zaman, təvəhüm elədiyin zaman. Sırf, yəni, sənin beynində təsəvvürdən başqa bir şey qalmış. Onun arxası isə təsdiq gəlmir. Aydındır? Buna deyirlər. Ən-nisbətu fil xəbər. Yəni, təsəvvür ikinci moridi xəbərə nisbət verilərsə. Hə? İndə şək fiha əv təvəhhumiha. Şək elədiyin zaman həmin xəbərdə və yaxud da təvəhhüm elədiyin zaman həmin xəbərdə. Hə? Heysu bir cürə ki, la təsdiq. Heç bir təsdiq yoxdur. Hə? Kə təsəvvurina linisbəti sokna iləl merrix. Bizim təsəvvürümüz kimi Merkuridə yaşayışın olmasına. Hə? Yaşayışın olmasına. Sokna, yəni yaşayış. İləl merrix, yəni Merkuri. Merkuridə yaşayışın olmasına nisbət vermək. Məsələn, cənnət, cəhənnəm. Məsələn, bəzi insan, şək, məsələn, Quranı bilməyən insan. Quranı, bu təsəvvür eləyir. Amma heç bir təsdiq yoxdur dalıca. Aydındır. Yəni, gedib gözlüyünlə görməyib. Yəni, orada olmayıb. Təsdiq onun nə nəfisinə, nə isbatına heç bir təsdiqi yoxdur. Hə? Və yaxud da, məsələn, şəklə yanır. Ya təvəhüm, ya xəyal. Xəyalında yaradır bu şeyləri. Yəni, bu boş təsəvvüratdan başqa bir şey deyil. Mən gəlib sənə deyirəm ki, məsələn, cənnət var, cəhənnəm odu var. Cəhənnəmdə insanı qır qazanına atacaqlar. Sən bunu beynində təsəvvür edirsən. Bir dənə qır qazanı, bir dənə yüksək bir alov. İnsanların onun içində qaynamasını beynində təsəvvür edirsən. Amma dalıca heç bir təsdiq yoxdur. Aydındır. Bu, xəbər verdim sənə. Cəhənnəmin olmağını, qır qazanının olmağını, orada insanların yanmağını. Bunu sənə xəbər verdim. Hə? Xəbəri tam budur özdə. Amma sən bu xəbərə nə cür yanaşdın? Şəklə, təvəhhümlə. Yəni, bunu təsdiq eləməyə də heç bir əlində şey yoxdur. Sübut yoxdur. Hə? Ya onun nəfisinə, ya sübutuna. Buna deyirlər, təsəvvürün mücərrəd. Təsəvvür nədən asılı oldu? O xəbərdən asılı oldu ki, onun dalıca təsdiq yoxdur. Təsəvvür o şeydən asılı oldu ki, o müfrətdir. Kitab, məktəb, zeyd, nə bilim, bu, nə bilim, nəsərə, kərumə, məsələn, tək müfrətdir. Yəni, dalıca heç bir təsdiq yoxdur. Təsəvvür o xəbərdən asılıdır ki, o xəbərin dalıca təsdiq yoxdur. Aydındır. Bəli. Bu oldu ki, məsələn, indəma yuqal, bizim yanımızda deyirlər ki, əl-merrix məskunun, əl-merrixu məskunun. Hə? Merrixdə əl-merrixu məskunun. Merrixdə, Merkuridə yaşayış vardır. Bizə deyir, xəbər verildi. Merkuridə yaşayış var. Amma sən onu şəklən təvəhümdən yanaşırsan bu şeyə. Aydındır. Bəli. Bu, ikinci morid.
Üçüncü morid nədir? Üçüncü morid ən-nisbətu fil inşa. Xəbəri nisbəti tamə inşada. Yəni təsəvvür bağlıdır inşaya. İnşa nədir? Nəhvidə keçmişik. İnşa yəni ki dalınca təsdiq gəlməyən heç bir kəlmə. Bə. Yəni yarımçıq. Məsələn, deyək ki min əmrin və nəhyin və təmənnin və istifhamin. Əmirdən və nəhidən və təmənnadan və istifhamdan yaranan bir kəlmə, kəlam. Məsələn, deyirəm ki izrib haza, vur bunu. Vur bunu. Hə? Təsdiq yoxdur ki dalıcı. İzrib haza, vur bunu. Bu əmirdir. Bu dalıcı təsdiq yoxdur ki. Hə? Və yaxud da deyirsən ki ya leytəni yaudu şəbab. Təmənna eləyirsən. Təmənna, arzu. Ya leytəni yaudu şəbab. Ey, kaş cavanlıq qaydıdır. Bunu dalıcı heç bir təsdiq yoxdur ki. Hə? Və yaxud da məsələn nəhy eləyirsən. Hə? Məsələn la təqrəbu zina. Zinaya yaxınlaşmayın. Nəhy eləyirsən. Hə? Allah Taala nəhy edir də Quranda. La təqrəbu zina. Zinaya yaxınlaşmayın. Nə? Zinaya yaxınlaşmayın. Nə? Zinaya yaxınlaşmayın. Sadəcə bu nəhy edib də. Dalıca təsdiq yox bir şey yox. Aydındır? Yəni bu dalıca təsdiq istəmir. Əmr eləyir. Nəhy eləyir səni. Aydındır? Təsdiq hə mən olar mən yaxınlaşım. Olar mən yaxınlaşmayım və dalıca bir təsdiq gəlsin. Bu belə şey idi. Sənə birbaşa deyir, la təqrəbu zina. Dalıca heç bir təsdiq yoxdur. Sən bunu təsəvvüründə fəqət fikirləşirsən. La təqrəbu zina deməli olmaz zinaya yaxınlaşmaq. Aydındır? Və yaxud da məsələn izrib haza və yaxud da məsələn bunu vur və yaxud da məsələn səllu namaz qulun əmrdir də bunlar hamısı. Hə? İstifham. Hal əntə, sən hardasan? Hə? Yo, əynə əntə, sən hardasan? Sualdır da istifhamdır. Əynə əntə, sən hardasan? Deyirsən ki, bunun dalıca təsdiq, təsdiq gəlmir axı bunun dalıca. Bu sadəcə istifhamdır. Sən beynində təsəvvür yaranır. Görəsən bu hardadır. Yəni bu boş təsəvvürdən başqa bir şey deyil. Aydındır. İla axiril umuril inşaiyyə. Digər inşaiyyə kimi cümlələrdə, hə? Əlləti o inşaiyyə ki, la vaqi əlləha vəraəl kəlam. O kəlmələrin arxasında heç bir vaqiiyyət yoxdur. La vaqi əlləha vəraəl kəlam. Kəlamın arxasında heç bir vaqiiyyət yoxdur. Aydındır. Fəla mutabiqətu fiha lil vaqi xaricəl kəlam. Vəla mutabiqətə fiha lil vaqi xaricəl kəlam. Kəlamın xaricində vaqiiyyət üçün heç bir mütabiqət yoxdur, uyğunluq yoxdur. Yəni, istəmir heç bir şey. Aydındır. Fəla təsdiqə və la izanə. Nə təsdiq var, nə də izan var. Aydındır. Əl-mürəkkəbun naqiz. Bu da sabahları inşallah. Və səlamu aleykum və rəhmətullah. Aydındır.